Cansızı qalxır, canlısı qalxmır. Yəqin qiymətlər olar da. Bəs olar? Bugünkü dönəmlə bağlı. Qiymətlər və? Yəqin cəmaat olar ikincisi də. 4 dənə qiymətlər və? Qiymətlər və cəmaat olar da yəqin. Dollar. Sonra? Neft. Baxın. Cansızı qalxmır. Cansızı qiyməti. Cansızı qalxmır. Cansızı qalxmır. Cansızı qalxmır. Hə, bilirsiniz necə? Dollar cansızdır və qalxır. Dollar da bugünkü dövrdə, bugünkü yaşamda bizim iqtisadi keçimimizə, yaşam tərzimizə təsir edir. İnsanların yaşam tərzi zəif olduqda isə, insan canlıdır və onda olan bəzi şeylər qalxmır. Əxlaq, ruhiyyə, ondan sonra xoş ovqat, ondan sonra əli ayağı qalxmaya bilər, halsız ola bilər, taqət ola bilər. Ümumiyyətlə, çox insanla bağlı olan bir çox canlı şeylər qalxmaya bilər. Bir şey üçün canlı da necə dura bilər, bəy? Rahman məsəl üçün canlı da ona dəyilmir. Ümumiyyətlə, son dönəm baş verən hadisələr. Böyük kitabxanalar, mənə lazım kitabçılar, bir də ki fahişələr. Manat. Başqa dollar. Cansızında dururcam. Mənim çoxdan vecimə deyil Qarabağ. Deyil? Yatanda yoxsa yəni yəndə? Fizikidir, yoxsa necə? Ümumiyyətlə nədir? Birbirinin test deyil, bu. A, B variantı var. Məcəzi mənada cansızında durur, canlısını durur. Bilmirəm, təhsil edirəm. Son dönəm baş verən var. Ayən ki, bu dollarla falan bağlı bir şey var, edir olarsan. Cansızı qalxır. Cansızı qalxır. Olsun manat. 2 dənə dollar. Manat dollar. Cansız olan, cansızı qalxırsa bu dollardır. Canlısı qalxmırsa bu manat. Nə bilim, bəbək. Bilmirəm. Canlısı mən. Sən mənim gələcəyimi tamam başqa cür görürdün. Başla mən ata. Kişilik dərdə deyil. O vaxt Qarabağda. Dollar qaldı. Başla mən Allah. Mənim dinim Versace. Azərbaycan xalqı. Və sonra? Başla məni tanrı. Nə konumda? Cansız nədir? Cansızı. Nələr qalxır? Ha, qiymətlər qalxır amma ki, xalq qalxmır da.